Məhərrəm ayında toy etmək olar mı? Məhərrəm ay matəm ayıdır. Bu ayda Əziz Peyğəmbərimiz, aləmlərə rəhmət olan Peyğəmbər matəm içindədir. Və Peyğəmbərimizin qızı, bütün dünya xanımlarının ən üstünü, xanım Fatimə Zəhra salaməlləyha matəm içindədir. Oğlu Hüseynə, cənnət cavanlarının ağası Peyğəmbərin balasına behiş dəhrində göz yaşı tökür. O cümlədən değil, digər imamlarımız. Ağır onlar ağlayırsa, matəm içindədirsə Biz necə şadlıq edə bilərik? Biz necə müsəlman kimi Əhli Beyti sevən, onları hörmət saxlayan bir müsəlman, Azərbaycanlı kimi onların hörmətini niyə saxlamayaq ki? Və məhərrəm ayında günü dəyişməklə, bir neçə gün toyu uzağıb bir ay, 2 ay o tərəf-o tərəfə atmaqla, niyə də toy etməklə onların hörmətini saxlamayaq, onların qəminə şərik olmayaq? Necə ki özləri bizə belə buyurublar: "Bizim şad gürümüzdə şadlanın, qəm gürümüzdə qəmələnin." Və o cümlədən də. Əgər öz əzizimiz əldən versəydik belə bir fəcizəli formada İmam Hüseyn və onun silahdaşları, körpə Əliyəx xəyəri, Cavan Əli Əkbərə, bacısı Zeynəb belə bir müsibətdə biz toy edərdikmi? Əlbəttə ki yox. Ona görə biz bunu nəzərə almalı. Bu aylarda Əhləbeytin hörmətini saxlamalı, şadlıqdan, toydan çəkinməliyik.